Dəyərli Azərbaycanlılar, yaxın 15-20 dəqiqə müddətində hüquq müdafiəçisi Oqtay İskəndərli ilə danışacağıq. Oqtay bəy mərhum qardaşı Vidadi İskəndərlinin öldürülməsi ilə bağlı cinayət işi ilə yenilikləri bizi tanış eləyəcəkdir. Azərbaycan prezidenti İlham Əliyev Albaniyada Fransa prezidenti Macronla səmimi görüş keçiribdi, görüntülənibdi. Oqtay bəy Fransada yaşayır və Azərbaycan gəmiləri, Əliyev ailəsinə məxsus olan gəmilər Rusiyanın sanksiya altında olan neftini daşıyır. Gündəmi müzakirə edəcəyik. Oqtay bəy, salamlayıram sizi. Tural bəy, sizi də çox sayılı izləyicilərini də salamlayıram. Dəvətə görə təşəkkürümü bildirirəm. Mən minnətdaram sizə və bir daha Allahdan rəhmət diləyirik. Qardaşınız Vidadi bəyə, o demokratiya şəhididir və həmişə onu hörmətlə, rəhmətlə yad edəcəyik. Azərbaycan xalqı da unutmamalıdır Vidadi bəyi. O Azərbaycan xalqı üçün çalışıbdır və siz də onunla bərabər və onun yoluna davam etdirirsiniz. İllərdir onunla da çiyin-çiyinə olmusunuz. Mən izləyicilərdən xahiş edirəm ki, bu müzakirə daha çox insan tərəfindən izlənməsi üçün yayımı bəyənin, paylaşın, çox vaxtınızı almayacaq. Azad Söz kanalına da abunə deyilsinizsə, xahiş edirəm, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Oqtay bəyin yazısına da rast gəldim, bir məlumat əldə edibdi. Azərbaycanın bəzi güc strukturlarında, nazirliyində mühacirlərə qarşı terror şöbəsi yaradılıb. Bununla bağlı da Oqtay bəyin bildiklərini xahiş edəcək ki, bizə danışsın. Vidadi bəylə bağlı Oqtay bəy, onun cinayət işi ilə, onun öldürülməsi ilə bağlı istintaq gedirmi, nə yerdədir? Bu günlərdə sizin mən informasiya bölüşdüyünüzdə gördüm. Mümkünsə bu barədə ilkin məlumat verin, daha sonra təkrar edin. Bəli, Tural bəy, Vidadi İskəndərlinin qətlindən bir ay neçə keçməyinə baxmayaraq, mən dəfələrlə polis şöbəsində əməliyyatçılarla görüşmüşəm. Bu barədə fikir diskusiyası etmişik və mən onlardan xahiş etmişəm ki, əgərlərim istintaqda hər hansı bir yenilik olarsa bizi məlumatlandırın ki, bizə mənəvi bir qədər sakitlik gətirər. Lakin onlar mənə dedilər ki, istintaqın sirri olaraq sizə heç nə deyə bilmərik. Sadəcə olaraq bizdə olan məlumatları onlar alırdı, bölüşürdü. Bu işlə çox ciddi məşğul olurlar və hesab edirəm ki, təkcə Fransa daxilində yox, Vidadinin əlaqədə olduğu İsveçrədə olan insanlar da istintaqa cəlb ediblər. Yəni onlardan ifadə alırlar. Bundan başqa bizim şəhərdən kənarda yaşayan jurnalistlərin bir neçəsindən də ifadə alıblar. Bu ifadələri onlar açıqlamırlar. Mən son dəfə onlardan ayrılanda dedim ki, sizdən bir xahişim var. Bildirin mənə, görək bu qətil çox bir siyasi qətildir. Bu qətili siz ümid edirsinizmi tapacağıq? Onlar başları ilə işarə etdilər ki, əminik ki, tapacağıq. Onu da deyim, Tural bəy, izləyicilər bilməyə bilər. Yəni 2017-ci ildə bilirsiniz ki, Maltada jurnalist Dafina Qalizanın partladılması nəticəsində o Azərbaycanda korrupsiya, deməli, məmurların milyonlarla Pilatus Bank vasitəsilə Malta banklarına yerləşdiyi korrupsiyanı araşdırdığına görə uzaqdan idarə olunan bomba ilə onun maşınını partlatmışlar. Azad radio stansiyasının şərhində, yəni bu geniş şərhidir və bildirilir ki, Malta polisi bu qətlin maliyyələşdirilməsi və Azərbaycan izlərini istisna etmir. Biz sizin Avropa parlamentində olanda da bu barədə jurnalistlərlə, deputatlarla geniş söhbət etdik. Xatırlarsa, mən orada onlardan xahiş etdim ki, bu qətlin törədilməsi siyasi xarakteri daşıdığı üçün Avropanın bir çox ölkələri də bu qətlin araşdırılmasında maraqlı olmalıdır. Onların cavabı belə oldu. Siz hardan bilirsiniz ki, Avropanın digər dövlətləri bu qətlin araşdırılmasına yardım etmirlər? Hətta Almaniyalı deputatın Aşqadan nümayəndəsi Şvaybe də bildirmişdir ki, bu bir transmilli cinayətdir.
hesab edirəm ki, bu qətlin üzərində çox mühüm çalışırlar, işləyirlər. Çünki bilirsiniz ki, bu qətldən əvvəl 2021-ci ildə bloger Məhəmməd Mirzəliyə qarşı da öldürmək məqsədi ilə 10 nəfər qətlə yetirilməyə gəlmişdir və onlar hamısı həbsdədir. Bu illərim onların məhkəməsi keçiriləcək. Lakin bu qətillər arasında Tural bəy çox maraqlıdır ki, bəzi belə deyək də siyasi bizim əqidədaşlarımız iddia edir ki, Məhəmməd Mirzəlini öldürməyə gələn kriminal qrupanın Vidadını öldürülən, qətlə yetirilən həmin qrupanın üzvləri arasında müəyyən əlaqə vardır. Və buradakı deməli istintaqı araşdıran peşəkar müstəntiqlər söz verdilər ki, Nant şəhərinə ezamiyyətə gedəcək. Məhəmməd Mirzəlinin qətlində iştirak edənlərlə müəyyən izahatlar alınacaq. Amma bu izahatları bizə vermirlər, demirlər. Bəlkə də bu izahatları alırlar. Yəni bizim versiyamız əsasında bilirsiniz ki, xaricdə siyasi qətillərin bunlar icraçılarıdır. Sifarişçiləri isə Azərbaycandadır. Maliyyələşdirilənləri şəxslər isə yenə də Azərbaycanda və Azərbaycandan kənar ola bilər. Bu qədər. Başqa nə sualınız var? Cavab verin. Təşəkkür edirəm. Yəni istintaq gedir və boş oturmuyor Fransa polisi, iş gedir deyirsiniz. Əlbəttə, amma həm də dövlətlər arası bir məsələ də bir müzakirədir. Fransa-Azərbaycan arasında bir neçə ildir ki, soyuq münasibət var. Dünənləri Albaniyada Makron və Əliyev arasında səmimi bir görüntülənmə baş verdi. Azərbaycan mediasında da, hətta hökumət mediası da yazdı ki, iki ölkə arasında yumşalma mı başlayır artıq? Mən görüntülər istəyirəm təqdim edeyim, icazənizlə Oqtay bəy. Ondan sonra danışaq. Həm Vidadi İskəndərlinin qanı batırıla bilərmi? Belə bir konkret sizə sual da verəcəm mən. Ona cavab verərsiniz, zəhmət olmasa. Baxın, deməli, dəyərli izləyicilər, ekranda görürsünüz bir dəqiqə. Əliyev və Makron səmimi bir görüntüdür. Albaniyanın Tirana şəhərində Avropa dövlətlərinin siyasi liderləri görüş keçirir. Bu ayaqüstü qeyri-rəsmi görüşdür. Makronla İlham Əliyev gülüşərək və bir-birinin əllərini tutaraq, qucaqlayaraq, ikəlli əlləri sarılır bir-birlərinə. Nə söhbət edilir bilmirik. Məndə olan məlumata görə və digər çünki görüntülərdən görmüşəm, Əliyevin yanında bu görüntülər sıradan bir jurnalist çəkmir. Prezidentin köməkçisi Hikmət Hacıyev çəkir. Və bu görüntülər Azərbaycan mediasında da belə başlıqlarla paylaşılır ki, bəs Əliyevlə Makronun belə isti münasibətləri iki ölkə arasında yumşalma mı başlayır? Bizim mövzumuz həm də budur, həmçində Oqtay bəy, bu mövzuya girmədən öncə istərdim ki, siz düşünürsünüzmü ki, hər hansısa bir siyasi predmet rolu oynaya bilər Vidadi İskəndərlinin qətli, cinayət işi və qanı batırıla bilər hər hansı bir səviyyədə və sizin buna mövqeyiniz nə olacaqdır belə olan təqdirdə? Tural bəy, bu çox əhəmiyyətli sualdır. Yəni, bu suala məntiqi cavab lazımdır. Vidadi İskəndərlinin qətlə yetirildikdən sonra mən bir həftə ərzində polislə təmasda oldum fasiləsiz. Çünki onlar Vidadi İskəndərlini tanımır axı. Mənə dedilər ki, hər gün Fransada yüzlərlə, 50-30 adam ölür. Bu da onlardan biridir. Dedim, xeyr, belə deyil. Bu siyasi qətildir, sifarişli qətildir. Dedi, siz nəyə əsaslanırsınız? Mən onlara Amnesty International'ın bəyanatını verdim. Tanış oldular. Sonra Human Rights Watch'un bəyanatını verdim. Sonra isə deməli Amerikanın Bloomberg saytına mənə istinadən müsahibəmi verdim. Sonra onlara göstərdim ki, baxın, əgərlərin bu qətil siyasi xarakter daşımasa, Fransada hər hansı bir adam qətlə yetirəndə Amnesty International bəyanat verir ki, bunu tapın, tapılmalıdır Fransa dövləti və Human Rights Watch bəyanat verir. Amerikanın Bloomberg saytı bu qətil barədə yazır. Baxdılar, dedilər, məntiqlidir, hə, inandırıcıdır. Yəni, bu qətil siyasi sifarişli qətildir.
bu qətillər. Amma Tural bəy, bu qətili açığı deyək də, bax, indi sizin izləyiciləriniz də var, insanın qiyməti səmiyyətindədir. O qədər peşəkarcasına yerinə yetiriblər ki, sanki elə bir ki, buna uzun müddət hazırlaşıblar. Yəni, bilirsiniz ki, mən Vidadi ilə eyni şəhərdə yaşayıram. Təxminən aramızda 5-6 kilometr məsafə var. Bəzi vaxtı onlarda gecələyirdim, bəzi vaxtı o bizdə gecələyirdi. Son zamanlar o, ondan əvvəl baseniyə gedirdi, hovuzaça və fiziki gücün bərpa etmək üçün. Mənə deyirdi ki, axşamlar zəng eləmə, o qədər yolluram ki, yatmaq istəyirəm. Təsəvvür edin ki, Tural bəy, evin qarşısında, mən o şəkil sizdə var, olmalıdır. Belə deyək də, təmir işləri gedirdi. Vidadda 1-ci mərtəbədə olurdu. Onun evinin qarşısı, təsəvvür edin ki, o təmir üçün qurulan pilləkənlərdən, dəmir pilləkənlərdən 1 dəqiqə yoxa, 30 saniyə ərzində onun evinə girmək olardı. Həmin pilləkənlər qurulduqdan təxminən 2 həftə sonra onu qətlə yetirdilər. Deməli, o pilləkənlərlə qalxıb pəncərəyə, pəncərədən də evə girmişdilər. İndi qalaq bunun siyasi... Ən uyğun variantı zamanı, fürsəti gözləyirdilər. O qədər sanki puskuda duran vəhşi bir heyvan öz şikarın gözləyən kimi elə bir məqam yerləşmişdi ki, təsəvvür edin ki, bu əgərlərin, bax, indi belə bir sual çıxır da, o dəmir pilləkənlər binanın fasadın təmiri üçün qurulmasaydı, yerdən Vidadinin deməli pəncərəsinə qədər təxminən 3 metr məsafə var. 3 metr məsafəyə də qalxmaq mümkün deyil. Özü həmin günü bazar günü idi. Bazar günündə bunlar yatır. Yalnız iti pişiyi gəzdirənlər az saylı adamlar olur. Kameralar haqqında soruşdum, heç nə demədilər, deyə bilmərik, demirik. Amma müəyyən belə deyək də irəliləyişlər var. O ki qaldı bizim dövlətlə, Fransa dövləti ilə deyək ki, Azərbaycan dövləti arasında yaxınlaşma və s. Mən hesab edirəm ki, bu qətlin, yəni bura özünüz bilirsiniz, siz yaşayan ölkədə, Almaniyada, burada demokratik ölkədir. Belə siyasi qətilləri batırmaq qeyri-mümkündür. Yəni qeyri-mümkündür. Çünki bunların azad mətbuatı var, beynəlxalq təşkilatlar var. Sadəcə olaraq bu qətil artıq eyni zamanda Interpolun nəzarətindədir. Və mən onlara dedim ki, siz hesab etməyin ki, bu son qətildir. Yəni, bilirsiniz ki, mən bunu deməyə ehtiyac yoxdur. Yaxşı bilirsiniz ki, Azərbaycanla Rusiya arasında 2024-cü il oktyabrın 3-də, yəni Vidadi sentyabrın 29-da qətlə yetirilmişdir. Sistemdən kənar müxalifətin zərərsizləşdirilməsi haqqında Rusiya ilə Azərbaycan dövləti arasında xüsusi razılaşma var. Və biz dəqiq bilirik ki, Avropada çox saylı agentləri var. Yəni, bu qətillər arzu edərdi ki, sonuncu olsun, amma mənim müşahidəmə görə sonuncu qətil deyil, yenə də qətillər olacaq. O ki, qaldı bu qətlin bastırılmasına. Yəni, mən də bu sualla maraqlanmışam ki, yəni, Fransa dövləti, Azərbaycan dövləti ilə, belə deyək də, diplomatik əlaqələrin körlanmaması baxımından bu qətildə açılmamasından maraqlı ola bilərmi? Mənə dedilər, qətiyyən belə deyil. Çünki, yəni, hətta bugün bunların prezidentinin polisə göstəriş vermək, müdaxilə etmək, bu cinayətin qapatılması yalnız mənə dedilər avtoritar rejimlərdədir. Burada sadəcə olaraq mənə dedi, ola bilər ki, müəyyən müddət çəksin, amma qətlin izləri var. Bundan başqa da Tural bəy, özünüz bilirsiniz ki, istənilən bir bəşər tarixində elə bir cinayət olmayıb ki, izi qalmasın. Yəni, bu cinayəti hətta Fransa dövləti açmaqda belə deyək də, çətinlik çəksə də artıq Avropanın blogerlərinə, siyasi deməli, fəaliyyətdə olanlara müxtəlif kanallarla informasiya gəlir. Amma bu sizin, bizim şəxsi fikrimizdə, yəni bu istintaq materialı deyil axı. Əvvəl-axır, yəni bu qətli törədənlərin bizim müşahidəmizə görə özlərini də qətlə yetirəcəklər ki, bu cinayətin izi içsin. Amma mən hesab edirəm ki, Fransa dövləti istəsə də, yəni bu qeyri-mümkün olan şeydir. Ona görə ki, siz qeyd etdiniz, eyham verdiniz. Bilirsiniz ki, bu günlərim Azərbaycanda Fransanın 2 yüksək dövlət rəsmisi həbsxanadadır.
Özdə onlara ağır ittiham veriblər. O cümlədən də sizdə məlumat genişdir. Azərbaycandan gələn Avropada siyasi qətllər törədə biləcək şəxsin özünün gedib Fransa dövlətinə təhvil verməsi ki, məni Azərbaycanda xüsusi xidmət orqanları deməli müəyyən təlimatlar verdikdən sonra Avropaya göndərmişdir. Bu şəxsən səhv etmirəmsə Ramazan Yamaldır da bu gərək ki. Bəli. Hə. Bu adamın təhvil verməsi bütün bunların planlarını açıb tökdü. Yəni tək o deyil, ondan başqa bir nəfər də var. O Fransanın casus şəbəkəsində olub, Azərbaycandan qaçıb gəlib bura. Bütün agentura setin ifşa edir. Yəni kanallar vasitəsilə ifşa edir ki, bundan başqa da Tural bəy, yəni bu siyasi qətlin açılmasında tək Fransa yox ha, Interpol maraqlıdır. Avropa dövlətləri maraqlıdır. Avropa çünki bu qətlin üstü açılmasa bu onlara başucalığı gətirməyəcək. Fransa dövləti özü maraqlıdır. Mən bir məlumatı əlavə edim. Xüsusi əldə etdiyim məlumat deyil, amma məntiq buna əsaslanır. Fransa polisi, yəni Daxili İşlər Nazirliyi Vidadi İskəndərlinin ölümü ilə bu sui-qəsdlə bağlı işini görür, polis səviyyəsində görür, köməyini başqa dövlət qurumlarından alır. Amma bu işlə bağlı Fransanın xüsusi xidmət orqanları da, yəni bizim dildə desək anlayacağımız dildə Dövlət Təhlükəsizlik Xidməti də bu qətllə bağlı maraqlanır. Hətta polisin əli çatmayacağı məlumatları deməli Fransanın Dövlət Təhlükəsizlik Xidməti özü əldə etməyə çalışır. Çox maraqlıdır ki, bu iş açılsın. Bu iş onlarda məlumatlar olsun ki, Vidadi İskəndərlini kim öldürübdür və hətta lazım olsa Azərbaycan hökumətinə qarşı təzyiq kimi də bundan istifadə etmək, yəni bu cəhətdən belə istəyər ki, bu cinayət işini açsın, töksün və açacaqdır. İndi polis açıb bunu məsuliyyətə cəlb eləməyə çalışacaq yəqin ki, Məhəmməd Mirzəlini öldürməyə gələnləri tutduqları kimi. Və amma Fransanın Dövlət Təhlükəsizlik Xidməti üstünü açar, məlumatları əldə eləyər. Mən tam əmin deyiləm ki, onu hər şey polislə bölüşməz. Çünki Fransanın Dövlət Təhlükəsizlik Xidməti və Xarici Kəşfiyyat Xidməti, xüsusi xidmət orqanları əsas dövlət marağını güdəcəkdir. İndi ola bilər ki, yəni mən bunu istisna etmirəm. Azərbaycan hökuməti ilə hər hansısa bir alver predmeti kimi də istifadə eləyə bilər və yaxud da etməyəcəkdir. Sadəcə bunlar ehtimallardır. Amma 100%-lik mən əminəm ki, bu qətlin üstü açılacaq. Yəni Fransa hökuməti aça bilər, açacaqdır. Çox ümid eləyək və həmçinin Vidadi bəy, siz Oqtay bəy, Vidadi bəyin ailəsi olaraq gərək tələb eləyəsiniz. Əgər gördüyünüz təqdirdə ki, açılmır və maraqlı deyirlər açılmasında, Fransa hökumətindən. Burada, yəni Fransada insan azadlıqları var, tələb edə bilirsiniz. Tələb etdiyinizə görə sizi başınızdan vurmurlar, vurmayacaqlar. Biz də tələb eləyəcəyik. Lazım gələrsə fransız dilində, xarici dillərdə müraciətlər eləyəcəyik. Biz indi məhkəmələri gözləyirik. Hələlik ümidlərimiz üzülməyibdir bizim ki, Fransa hökuməti bu cinayət işini açmaq istəmir. Yəni bunu istədim ki, bildirəm ki, o Vidadi bəyi öldürənlər indi buradan izləyirlər yəqin. Çünki mən əminəm ki, Vidadi bəyin ölümü ilə bağlı hər hansı bir video olanda onlar dörd gözlə gözləyirlər, girib həmən videonu başlayana kimi baxırlar. Çünki onların gördüyü işlərdir. Onlardan söhbət edirik biz. Onlar əmin olmasınlar ki, onlar yəni hüquqdan yaxa qurtulacaqlar. Məhəmməd Mirzəlini öldürməyə gələnlərin başına nələr gəldi. Hətta bəziləri tutulsa da, bəziləri tutulmamışdan öncə öldürülmüşdü. İstanbulda 2 nəfər öldü. Bunu da heç kəs unutmasın. Oqtay bəy, buyurun, əlavəniz var. Burada əlavəm var. Tural bəy, sonuncu dəfə bir neçə həftə bundan qabaq görüşüm oldu məhkəmə və vəkillə. Mən soruşdum ki, nəsə bir yenilik var, dedi bəy, elə ona görə də səni çağırmışıq. Müəyyən irəliləyiş var. Amma Tural bəy, yəni mən gən də onlara təşəkkür edirəm ki, nə qədər cəhd etdimsə, bu müəyyən irəliləyişi mənə açmadılar. Amma burada mən bir dənə şərh vermək istəyirəm. Bu şərh nədən ibarətdir? Məsələn, bu günləri Məhəmməd Mirzəlini öldürməyə gələn, kriminal qrupun başında duran Emin Qasımov, Emin Naxçıvanski adlanan, hətta o Tural bəy öz adından imtina edir.
O deyir ki, Moldaviya vətəndaşıdır. Adı da Andrey Tolba. Topal. Topal. Bir qəribə bir addır. Hə. Bizimkilər deyir ki, ay qardaş, da Fransanın istintaq orqanları. Bax, sənin haqqında yüzlərlə video var. Emin Naxçıvanski, Emin Qasımov, bundan əvvəl. Sən niyə imtina edirsən? İndi söhbət nədən gedir, Tural bəy? Burada bir maraqlı fakt ortaya çıxdı ki, Azərbaycan hakimiyyəti, indi biz də neçə ildir sizinlə siyasətdəyik. Emin Naxçıvanskiyə cinayət işi qaldırması, onun Interpola verməsi sanki, belə deyək də, bu məsuliyyətdən qaçır. İndi Emin Naxçıvanski boynuna almaya bilər ki, Azərbaycan vətəndaşı. Amma burada xarici dövlətlərdə gözəl bir ənənə var. Əgərlərim törətdiyin ən ağır cinayəti səmimi etiraf edirsənsə, sənə verilən cəza çox böyük, belə deyəm də, səviyyədə aşağı indirilir. İndi burada mən nə demək istəyirəm? Mən vəkillə söhbət eləmişəm. Əgərlərim Emin Naxçıvanski onu sifariş verənlərin adını hallandırsa, bildirsə, bura Azərbaycan deyil ki, Emin Naxçıvanskini öldürsünlər, işgəncə versinlər demə. Artıq burada, Tural bəy, məhkəmənin xüsusi qərarı olacaq siyasi sifariş haqqında. Haşiyədən kənara çıxım, Putinin cangüdəni, deməli, Litvenkon'u İngiltərədə öldürdülər. Özə yaxın bir dostu, Moskvada, KGB-də bir yerdə işləyirlər. Çayına zəhər atdı, qayıtdı, kameralara düşmüşdü. Onu həbs eləmək mümkün olmasa da belə, London məhkəməsi xüsusi qərarda qətlin siyasi sifariş olduğu və Putin tərəfindən verildiyi birbaşa Putini ittiham etdilər. İndi Emin Naxçıvanski boynuna almasa da məhkəmədə, indi məhkəmədə vəkil məhkəmədə sübut edə bilsə ki, Məhəmməd Mirzəlinin bu fəaliyyətinə görə siyasi sifariş var və əlaqələndirsə ki, Vidadinin indi qətlini hələ araşdırırlar, bir nəticə gəlməmişik. Siyasi sifariş olsa, artıq Tural bəy sübut edildikdən sonra bu eyni zamanda deməli Birləşmiş Millətlər Təşkilatının ağır cinayətlərə dair Haqa məhkəməsinin artıq işinə verilə bilər. Vidadinin də qətli siyasi sifarişli məhkəmədə sübut etsə, indi o məhkəmənin işinə mən sübut edə bilmərəm ki, bu siyasi fəaliyyətinə biz iştirakçı olacağıq. Sübut etsə ki, bunun siyasi fəaliyyətinə görə artıq burada rol oynamır. Çünki heç bir ölkənin başçısı siyasi qətlin şəxsi üzərinə götürmür və yaxud da adı hallanmır. Amma siyasi qətl olması sübut olunur. Və bu qədər. Təşəkkür edirəm. Mən istərdim elə mövzularla əlaqəlidir. Azərbaycan prezidenti İlham Əliyev Albaniyanın paytaxtı Tirana şəhərinə gəlibdir. Avropa dövlətlərinin başçılarının görüşü keçirilir və yəni İlham Əliyev, mən göstərdim bu Macronla Əliyevin görüşü və hətta başqa bir videoda var, daha doğrusu şəkil var, yəni onu sizə göstərim. Bu mənim özümün düzəltdiyim bir görüntüdür. Burada siz Macarıstan baş naziri Viktor Orban'ı görürsünüz. O da Avropanın diktatorlarından biridir. Artıq bu adı Avropanın digər dövlət başçıları da ona deyir ki, o Macarıstan baş naziri, Macarıstan Avropa Birliyinin üzvü olmasına rağmen baş nazir Viktor Orban orada qəbul olunmayan bir şəxsdir, artıq nüfuzunu itirən bir şəxsdir. Çünki Rusiyanın yaxındır, çünki Rusiyanın sanksiya altında olan biznesinə yardım edir. Avropada Rusiyanın sözü olmağa çalışır. İlham Əliyevin özü kimi bir şəxsdir və İlham Əliyev özü də oradadır. Mən ironik bu şəkli düzəltmişəm ki, Orban deyir ki, bu İlham axı Macrona diktator deyirdi. Özü də əli üzündə qalıbdı, təəccüblə yanaşır. Mən bu məsələyə tam toxunmuram indi, başqa bir mövzuya keçirəm. Oktay bəy, siz məsələləri, ümumiyyətlə bu siyasəti izləyirsiniz. Bu Avropa dövlətlərinin bax bu görüşü elə, sizcə burada artıq mən də görmədim, yəni siz də görmədiniz, insan haqları, demokratiya məsələləri çox da gündəmə gəlmədi, müzakirə olunmadı. Yəni Əliyev də rahat gəldi, Orban da gəlir, rahat iştirak edir, onlara deyən yoxdur ki, ölkələrinizdə bu problemlər var. Nə düşünürsünüz? İndi deyəsən bütün məsələ Putindir. Yəni bəlkə də Putinə görə, Putinin
müharibəni bitirməsinə görə, məğlub olmasına görə, yəni bunu hədəf tutduqları üçün Avropa dövlətləri başçıları hətta kiçik diktatorlar, Orban kimi, İlham Əliyev kimi diktatorlarla yola verirlər hələlik. Onlara səbirlə yanaşırlar. Siz də mi bunu hiss edirsiniz? Nə deyə bilərsiniz bunlara? Bəli, Tural bəy. Deməli, bu gün bütün dünyanın bir problemi və gündəmi var ki, Rusiya-Ukrayna müharibəsidir. Yəni biz bu prosesləri diqqətlə izləyirik. Trumpın hakimiyyətə gəlməsi ilə əlaqədar belə deyək də Putinin bir növ qələbəsi oldu. Yəni Trumpa qədər Putin dünyada izqoy, yəni dünyadan təzyiq olunmuş bir şəxs idisə, artıq Trumpın hakimiyyətə gəlməsi ilə Putini, hətta Rusiyanı dünyanın dünyanın ən güclü ölkəsinə cəlb etmək, Rusiyaya qarşı sanksiyalardan götürmək və əlavə sanksiyalar verməmək deməli məsələsi Avropanın liderləri də görür. Macron da görür. Əsas hansı dövlətlərdir? Deməli İngiltərənin baş naziri Keir Starmer, Macron, Emmanuel, bir də Almaniyanın kansleri. Bu üç dövlətlər də öz siyasətlərini sanki Amerikanın siyasəti ilə uyğunlaşdırırlar. Ona görə də bugün bəli haqlısınız ki, bir növ insan haqları, demokratiya ikinci bir mərhələyə çəkilib. Amma Tural bəy, bu Macronla İlham Əliyev arasında, dövlətlər arasında münasibətlərdən asılı olmayaraq, mən sizə tam əminliklə və siyasi məsuliyyətlə deyirəm ki, AŞPA ilə, Avropa Şurası ilə Azərbaycan arasında gərginlik həddindən artıqdır. Yəni son mərhələdədir. Bax, sizə iki misal deyim. Azərbaycan Avropa Şurasına və Birləşmiş Millətlər Təşkilatına üzv olduqdan sonra götürdüyü öhdəliklərin birini də yerinə yetirmir. Bax, bu günlərim görürsünüz ki, Azərbaycanda siyasi məhbusların sayı günü-gündən artır. Son siyasi məhbuslar əyərlərim əlavə etsək, sizin fəaliyyətinizə görə sizin əminizin həbs edilməsi şər böhtanla Azərbaycanda yeni bir siyasi dustaqların siyasını artırır. Bu hələ gedəcək. Avropa Şurasının 76 deputatının Azərbaycana girişinə qadağa qoyulub, persona non grata elan edilir. Bundan başqa Avropa Şurasının deməli Azərbaycan öhdəlik götürmüşdür ki, istər parlament seçkilərində, istər prezident seçkilərində Avropanın müşahidə missiyasını Azərbaycana buraxsın, buraxılmır. Mən bu yaxınlarda Almaniyalı deputat Schwabeni, onun da Azərbaycan girişinə qadağa qoydular. O çox bir dəhşətli bir faktı açıqladı ki, Azərbaycan götürdüyü öhdəlikləri yetirmədiyinə görə Rusiyadan sonra AŞPA-dan qovulma təhlükəsi var. Təsəvvür edirsiniz? Yəni bu Azərbaycanın AŞPA-dan qovulması biz arzulamırıq, istəmirik, amma bizdən asılı deyil. Artıq burada nə Macron, nə İngiltərənin baş naziri, nə də Almaniyanın kansleri rol oynamayacaqdır. Sadəcə olaraq həqiqətən belədir ki, dünyanın gündəmin Rusiya-Ukrayna müharibəsi tutduğu bir zamanda artıq insan haqları, demokratiya sanki ikinci bir belə deyək də məsələdir. Bax bu barədə. Amma o ki qaldı Macronla İlham Əliyevin, bu sadəcə olaraq mən deyərdim ki, yumuşalma deyil. Çünki o vaxtı yumuşalma olacaq ki, Azərbaycan belə deyək də, sözsüz ki, onlar onu müzakirə ediblər. Azərbaycanda həbsdə olan Fransanın diplomatlarını buraxsın, Fransada olan problemləri Azərbaycan, amma bu gedişlə gedirsə, mən hesab edirəm ki, Azərbaycan Avropa dövlətlərinə sanki qapılarını bağlayıb. Bu adi bir belə iclasda, belə xoş görüntü hələ o demək deyil ki, Fransa, məsələn, Fransa dövləti Macron demək deyil axı. Yəni, əlaqələr bizim istədiyimiz səviyyədə deyil və bunun da böyük günahkarı Azərbaycandadır ki, Azərbaycanda bu günlərim siyasi məhbus, demokratiya, insan haqları bütün dünyanın hələlik beynəlxalq deməli bu ictimai təşkilatlardadır da. Amma Tural bəy, siz də düz deyirsiniz, mövzunu gətirir. Deməli, bu ayın 9-unda İngiltərənin rəsmi dövlət saytlarında Azərbaycana qarşı, deməli, Azərbaycan tankerlərinə qarşı sanksiyaların tətbiq edilməsi, bu Tural bəy başlanğıçdır. İnandırım sizi ki, bu sanksiyalar ardıcıl olacaq.
Çünki özünüz yaxşı bilirsiniz ki, Azərbaycan məmurlarının çoxsaylı İngiltərədə mülkləri var. Yəni belə bir şəraitdə dünya Rusiyanı təcrid etdiyi vaxtı sən Rusiyanın neftin qaçaq yolla dünya bazarına çıxartmaqla əslində Rusiyanın silahlanmasına kömək edirsən. Yəni Azərbaycanın apardığı bir siyasət Azərbaycanı özü dünyadan təcrid edir. Bu günləri neft tankerlərinə deməli sanksiya qoyulub, səhər məmurlara qoyulacaq. Xatırlarsınızsa, Cahangir Hacıyevin xarici bankda İngiltərədə pulları donduruldu. 60 milyona yaxın əmlaki müsadirə edildi. Bu başlanğıcdır, Tural bəy. Özdə Böyük Britaniya Azərbaycan hakimiyyəti ilə münasibətləri həmişə normal olmuş bir dövlətdir, amma görsənir ki, artıq 180 dərəcə dəyişilir. Yəni Britaniyanın baş naziri özü bundan bağlı açıqlama veribdi və İlham Əliyev, mən indi icazənizlə sözünüz yadınızdan çıxmasın, çıxışını xatırlatmaq istəyirəm və göstərəcəm indi burada. Deməli, Böyük Britaniya sanksiya qoyub Azərbaycan gəmisinə, Zəngəzur adlı Azərbaycan gəmisinə və bu gəmi aşkara çıxıb ki, Rusiyanın sanksiya altında olan neftini daşıyırmış, xəbərsiz, gizli, Qara dənizdə və Ukraynanın əleyhində bu pullar istifadə olunurdu və bu 2 il öncə bu gəmi haqqında İlham Əliyev özü danışıbdı. Qulaq asın. Mən indi göstərirəm, sonra söz sizə verəcəm. Dəyərli dostlar, yayımı izləyənlər xahiş edirəm ki, bəyənin, paylaşın yeni qoşulanlar. Bu yaxınlarda biz öz nəqliyyat imkanlarımızı hüdudlarımızın kənarına da çıxara bildik. İlk növbədə Qara dənizdə 3 böyük tanker alınmışdır. Hərəsi 115 min tonluq. Bu ilk dəfədir. Azərbaycan tarixində mənim göstərişimlə həll olunub. Tankerlərə də Şuşa, Qarabağ, Zəngəzur adları verilib və Azərbaycan mallarının Azərbaycan şirkəti tərəfindən daşınması bizə əlavə gəlir gətirəcək və Qara dənizdə də biz artıq varıq. Biz onsuz da var idi. Bizim kiçik həcmli gəmilərimiz var idi. Amma bugün bizim ən böyük tankerlərdən Aframax tipli 3 tankerimiz artıq Qara dənizdə işləyir. Görürsünüz, Əliyev burada çox yalan danışır. Yalanın da üstü 2 ildən sonra açılır. Böyük Britaniyanın baş naziri səviyyəsində yalan danışır ki, biz öz mallarımızı, Azərbaycan mallarını daşıyırıq. Bunu xüsusilə vurğulayır, görürsünüz, Əliyev. Gizlətmək istəyir ki, Rusiyanın mallarını biz daşımırıq. Amma aşkara çıxır ki, Rusiyanın sanksiya altında olan neftini daşıyırmış. Bu həmən Zəngəzur tankeridir ki, indi Böyük Britaniyanın sanksiya altına düşür. Oktay bəy, siz siyasətdəsiniz, izləyirsiniz. Mən elə bu xəbər çıxandan sonra, 1-2 gündən sonra, 3 gündən sonra gördük ki, Böyük Britaniyanın Azərbaycandakı səfiri Azərbaycanda Xalq Cəbhəsi Partiyasının, Müxalifət Partiyasının sədri Əli Kərimli ilə də görüşdü. Uzun vaxt idi görüş yox idi. Azərbaycanda demokratiya öldü, qaldı. Böyük Britaniya heç belə nə vaxtlarsa da görüş keçirirdi. Amma niyə üst-üstə düşdü? Yəni artıq bu da göstərir ki, mənim bu təxminlərim, qənaətimdir ki, Böyük Britaniya hökuməti də Azərbaycan hökumətinə deyir ki, sən Putinə Ukrayna müharibəsində yardım edirsənsə, edəcəksənsə, sənin başını ağrıda biləcək siyasi məsələlərdə mən dəstək verə bilərəm. Və Böyük Britaniya çox böyük gücdür dünyada. Amma mən çox istərdim ki, könül istərdi ki, bu qərb dövlətləri Azərbaycan hökumətinə təsir etmək üçün, yəni öz maraqları üçün təsir etmək üçün Azərbaycanda siyasətbazlıq eləməsinlər, siyasət oyunları keçirməsinlər. Gerçəkdən müxalifətə, gerçəkdən azad sözə dəstək versinlər, yəni azad mediaya dəstək versinlər. Azərbaycanda bu insanların bu vəziyyətdə yaşamasına səssiz qalmasınlar. Mən yəni bunu belə əlaqələndirdim. Siz fikirləriniz nədir? Tural bəy, bilirsiniz, bax indi siz göstərdiniz videonu. Yəni bizimkilər anlamır ki, dünyanın ən güclü kəşfiyyat orqanları Amerika, İngiltərə, İsraildədir və bunlar da qarşılıqlı işləyirlər.
bu dövlətlər arasında razılaşma var ki, hər hansı bir istənilən məlumatı bölüşürlər. Sən təsəvvür elə ki, Rusiyanın neftin özünün brendi var da. Sən bunu Sokar nefti brendi adı altında necə sata bilərsən? Bax, bu gülməlidir bir. Amma bu, belə deyək də, bizim ölkənin İlham Əliyevin şəxsi istəyi ilə olmayıb. Onu məcbur edən Putindir. Nə mənada? Deyəcəm. Çünki Koreyadan rəsmi məlumatlarda bəzən də 15 mindən yuxarı Şimali Koreyadan Rusiyaya qoşun gəlir. Üstə gəl, hər bir döyüşçüyə ayda 3000 dollar, ölənlər üçün səhv eləmirəmsə 30 min dollar pul ödəyir. Rusiyanın da valyuta ehtiyatları tükənmək üzrədir. Yəni Rusiyanın valyuta ehtiyatları böyük əksəriyyəti neft və qazdan idi ki, indi Avropa və dünya Rusiyanın, belə deyək də, neft və qazına sanksiya tətbiq edib. Rusiyanın valyuta ehtiyatı qutarır, neynəsin? Ona görə də Azərbaycanda emsallarından istifadə edərək, yəni məcbur şəkildə hələ bu nefti sən deməli çıxardanda bazara, axı İngiltərənin kəşfiyyatı var, Amerikanın, İsrailin kəşfiyyatı var. Onlar bunu Sputnikdən də izləyirlər ki, sən bu nefti haradan doldurursan, harada bu məntəqədə boşaldırsan. Yəni bunlar adi bir şey deyil. Əslində biz Ukrayna ilə də əlaqə saxlayırıq. Ukraynalılar da bunu bilir. Ukraynalılar da yaxşı bilir ki, sən dünya Rusiyaya qarşı təşkil etdiyi halda sən Rusiyanın silahlanmasına kömək edirsən. İndi bu Tural bəy hələ ki başlanğıcdır, yəni bizim neft tankerlərinə. Amma indi bir neçə verilişdən sonra inşallah görüşərik. Mənə gəlir ki, bu sanksiyalar daha da ardıcıl olacaq. Çünki siz görürsünüz ki, Azərbaycanda tək bu sahədə yox ha. Yəni son zamanlar 29 jurnalistin həbs edilməsi, onlardan 11-ə yaxının qadın olması artıq dünəndən Amerika mətbuatındadır, İngiltərə mətbuatındadır, beynəlxalq mətbuatdadır. Yəni Azərbaycandan elə bir xoş informasiya yoxdur ki, dünyanın hansısa bir dövləti, belə deyək də, Azərbaycana dayaq olsun. İndi hesab edək ki, zamanın öhdəsinə buraxaq, görək bundan sonra da Rusiyanın neftlərin Azərbaycan hansı formada? İndi ola bilər ki, ikinci variant kimi Tural bəy yanmış qaz, sıxılmış qazların dünya bazarına çıxarsın, lakin bunun da perspektivi olmayacaq. Çünki artıq nəzarətə götürülüb və mən hesab edirəm ki, bunun xoşa gəlməz nəticələrini biz hələ qabaqda görəcəyik. Oktay bəy, təşəkkür edirəm sizə, minnətdaram. Vaxt ayırdınız və həm Vidadi bəyin öldürülməsinə bağlı cinayət işi ilə məsələləri tanış etdiniz izləyicilərimizdən, həm də ümumi danışdıq. Minnətdaram. Təşəkkür edirəm, var olun. Sağ olun. Dəyərli izləyicilər, yayımdan çıxmadan öncə xahiş edirəm, yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına da abunə deyilsinizsə, abunə olun ki, sizdən izlədiyən gerçəklərdən vaxtında xəbərdar olasınız. Sağ olun.